Ermənistan parlamentinin deputatı Başnazir Nikol Paşinyanın qohumu Sifan Paşinyan Tovuz rayonu ilə həmsərhəd Tovek kəndində Azərbaycana axan çayın qabağını ekskavatorla kəsib və özünün Facebook səhifəsində bu barədə video paylaşıb. Paşinyan bildirib ki, daha bu çayın suyu Azərbaycana axmayacaq. O, Tovek kəndinin əkin sahələrinin az bir qismin çaydan öz axınına suvarıldığını, qalan hissəsinin susuzluqdan əziyyət çəkdiyini deyib. Ona görə də deputat kənddə yeni nasos stansiyasının tikildiyini deyib. İşlər davam edir, son ştrixlər qalıb. Tezliklə yekunlaşdıracağıq və kəndlilərimiz bu çayın suyundan Azərbaycana axıb getməzdən qabaq istifadə edəcəklər, Paşinyanın qohumu bildirib. Qeyd edək ki, ermənilərin həm işğal edilmiş ərazilərdə, həm Ermənistanın sərhəd ərazilərində Azərbaycana axan çayların qabağını kəsməsi ilk hal deyil. İllərdir işğalçılar sərsəng su anbarını bağlayaraq yayda tərtər kəndlərini sus qoyurlar. Virtualaz or.